Salam əziz 4-cülər, hörmətli kanal izləyiciləri. Namazov 4-cü sinif qiymətləndirmə testləri kitabından izahlara davam edirik. Mövzumuz summativ qiymətləndirmə. Yəni bu bölmə üzrə keçirilən çalışmalara, mövzulara aid çalışmalar. İlk çalışma 1-də görək nə yazır? Yazır x bölünsün 7 bərabərdir 4 vurulsun 3 olarsa 7 vurulsun x çıxılsın 177 ifadəsinin qiymətini tapın. İlk öncə x-in qiymətini tapmalıyıq. X ilə 7-nin qisməti 4 vurulsun 3 hasilinə bərabərdirsə, əvvəlcə 4 vurulsun 3 neçə eləyir? Onu tapırıq. Bu eləyir 12. Deməli, x bölünsün 7 bərabərdir 12 olacaq. X bölünsün 7 12-dirsə, onda x nəyə bərabər olar? X bərabərdir 12-ni 7-yə vurarıq, 84 eləyəcək. X-in qiymətini tapdıqdan sonra ifadənin qiymətini tapırıq. Yəni x-in qiymətini yerinə qoyarıq. Yazırıq 7 vurulsun x-in yerində 84 vurulsun 84 çıxılsın 177 bərabərdir. 7-ni 84-ə vursaq, 7-ni 80-ə vuranda 560 eləyir. 4-ə vuranda da 28. 560 o da 28, 588. Bundan da çıxsaq 177-ni bərabərdir 411 etmiş olacaq ki, doğru cavab da C variantında verdi. Növbəti çalışma 2-yə baxırıq. Yazır ki, 33-dən sonra gələn ilk 2 ardıcıl tək ədədin cəmini 7-yə böldükdə alınan qalıq neçədir? 33-dən sonra gələn ilk 2 ardıcıl tək ədəd 35 və 37-dir. Yəni, tək ədədlər arasında 2 vahid fərq var. 2 vahid arta-arta devam edirik və 35-37-dir. Bunların cəmi neçə eləyəcək? 35 ilə 37-nin cəmi eləyir 72. Deyir ki, tək ədədin cəmini 7-yə böldükdə qalıqda neçə alınacaq? 72-ni bölürük 7-yə. 10 dəfə bölünür, qalıqda qalacaq 2. Qalıqda 2 qalır, cavab da B variantı. Devam edirik 3 nömrəli çalışma. Yazır ki, 60-dan böyük, 70-dən kiçik. Hansı ədədi 6-ya böldükdə qalıqda 2, qalıq 2-yə, 9-a böldükdə isə qalıq 5-ə bərabər olur. Mühakimə aparmalıyıq. Yəni 60-dan böyük 6-ya bölünən, yəni ədədlər 60 da daxil olmaqla yazsaq, bunun üzərinə 2 gəlsək, deməli bu ədədi 6-ya böləndə qalıq 2 alınacaq. 60-dan böyük, yəni 60 özü bölündüyünə görə 62 6-ya bölündükdə qalıq qalacaq. Bir də üstünə 6 gəlir, 68 eləyəcək. Deməli 62 və 68 ədədlərini 6-ya böldükdə qalıqda 2 qalır. Görək ki, bu ədədləri 9-a böldükdə bunlardan hansını 9-a böldükdə qalıqda 5 qalmış olacaq. 62-ni bölsək, əlbəttə 62-ni böləndə qalıqda 9 qalmır, qalıqda 8 qalacaq. Bu doğru deyil. İkincisi isə 68-dir. Deməli biri 62 deyilsə 68 olacaq, amma yenə də yoxlayaq. 68-i biz 9-a bölsək, neçə dəfə 7 dəfə bölünəcək, qalıqda da 5 qalmış olacaq. Deməli doğru cavab 68 olar və variantlar içərisində də D variantını seçmiş olduq. Növbəti 4 nömrəli çalışmaya baxırıq. Yazır ki, 73 bölünsün 4, 95 bölünsün 6, 76 bölünsün 8. Bölmə əməllərində alınan qalıqların hasilini tapın. İlk öncə 73-ü bölürük 4-ə. Qalıqda, yəni qalıq lazımdır. 73 4-ə bölünəcək 18 dəfə. Qalıqda 1 qalır. Daha sonra 95-i bölürük 6-ya. 95-i bölsək 6-ya. 15 dəfə bölünəcək, qalıqda 5 qalmış olar. Daha sonra 76-nı bölərik 8-ə, 9 dəfə bölünəcək, qalıqda 4 qalacaq. Və alınan qalıqların hasili deyirsə, yəni 1 vurulsun 5 vurulsun 4, hasili 20-yə bərabər olar ki, doğru cavab da C variantı. Davam edirik 5 nömrəli çalışma. Yazır 72 vurulsun 7, çıxılsın 69 bölünsün 3 ifadəsinin qiymətini tapın. 72-ni vurarıq 7-yə, çıxılsın 69-u bölərik 3-ə.
72-ni 7-yə vursaq, 70-i 7-yə vuranda 490, 2-ni də 7-yə vuranda 14 eləyir. 490 üstündən 14 gəlsə 504 eləyəcək. 504. Çıxarıq 69-u 3-ə bölsək 20, 370 olur. Çıxırıq 23-ü. 504-dən 23 çıxsaq eləyəcək 481. 481. 481 cavabı da A variantında verilmişdir. Növbəti çalışma 6. 6-da yazır ki, hansı ədədi 4-ə vurub hasildən 3 çıxsaq 25 alınacaq. Hansı ədədi, yəni geri getməklə də tapmaq olar və yaxud da məhsul olaraq ifadə etmiş olsaq, yəni boşxana vururuq 4-ə. Bundan sonra hasildən çıxırıq 3-ü. Bərabərdir. Neçə olacaq? 25. Yəni, tənlik olaraq yazmış olsaq, burada boşxananın yerinə x yazsaq, x-i 4-ə vuraraq, eləcək 4x. Bərabərdir. 3 sağa keçir. 25-dən 3-ü, 25-in üzərinə 3-ü gələrik. Çünki çıxmazsa sağa keçirsə toplama olur. Eləcək 28. 4x 28-sə və yaxud da x vurusun 4 28-sə, onda x bərabər olacaq. 28-i 4-ə bölərik. Eləcək 7. Və yaxud da geri gəlməklə, əgər ki, çıxıb 25 almışıqsa, geri gedərək 25-in üzərinə nə gəldik? 3-ü gəlirik. Alınan cəmi, yəni 4-ə vurmuşuqsa, geri gedərkən tərsi olaraq yerinə yetirir. Bölürük 4-ə. Bərabərdir. 25-in üstündə 3 gələndə 28, 28-i də 4-ə böləndə 7 olacaq. Deməli, hansı ədəddir? 7-dir bu. Cavab da C variantı. 7 nömrəli çalışmaya baxırıq. 7 nömrəli çalışmaya ki, 23, 48 və x ədədlərinin ədədi ortası 39-a bərabər olarsa, x-i tapın. Neçə ədəddən söz gedir? 3 ədəddir. Birinci ədəd 23-dür. İkinci ədəd 48-dir. Üçüncü ədəd də x-dir. Biz daha öncə ədədi orta haqqında deyəndə dedik ki, bu ədədlərin cəmini tapmaq üçün ədədi ortanı ədədlərin sayına vurmalıyıq. Ədədi ortası 39-dursa, bunların sayı da 3-dürsə, vururuq 3-ə. Bu da bərabərdir eləyəcək 117. Və biz 117-dən məlum ədədlərin cəmini çıxsaq, x-i tapmış olarıq. O zaman deyirik ki, yəni özümüz üçün yazırıq x, üstəgəl 23, üstəgəl 48, bərabərdir 117 olarsa, bu zaman x bərabər olacaq. 117-dən çıxarıq 23-lə 48-in cəmi. 23-lə 48-in cəmi 71 eləyir. 71-i çıxırıq. X də bərabər olacaq. 117-dən 71-i çıxanda 29, o da 17, 46. Deməli, x-i tapdıq ki, neçə oldu? 46 oldu. Doğru cavabdır. D variantı. Yəni, tənlik qurmasaydıq belə, yəni sadəcə 117-dən 23-lə 48-in cəmi 71-i çıxardıq. Deyərdik ki, 117 çıxılsın 71, bərabərdir. Neçə eləyəcək? X-i tapardıq. 46 olar. Növbəti çalışma 8. 8-ə yazır ki, 84 bölünsün, 6 vurulsun, 7 böyükdür A, çıxılsın 237 şərtinə görə A-nın yerində ən böyük ədəd aşağıdakılardan hansıdır? A-nın yerinə yazılacaq ən böyük ədədlə 237-nin fərqi sol tərəfdə, bərabərsinin solunda verilmiş 84 bölünsün, 6 vurulsun, 7 ifadəsinin qiymətindən bir vahid kiçik olacaq. Ona görə də biz bu ifadənin qiymətini tapırıq. Yəni ki, 84 bölünsün 6, vurulsun 7 ifadəsinin qiymətini tapırıq. 84-ü 6-ya böləndə eləyəcək 14, 14-ü də 7-yə vuranda eləyəcək 98. Və 98 nədir? Bir vahid böyükdür. A çıxılsın 23 ifadəsindən bir vahid böyükdürsə, o zaman açıqılsın 23 deyəmi? Açıqılsın 237 ifadəsindən bir vahid böyüksə, o zaman açıqılsın 23 fərqi nəyə bərabər olacaq? 97-yə bərabər olur. Ona görə də biz bir tənlik qurmuş oluruq. Deyir ki, açıqılsın 237 bərabərdir 97-yə. Çünki 98 olarsa bərabərlik olardı.
98 böyükdürsə, deməli 90, ən böyük qiyməti 97 olacaq bu fərqin. O zaman deyirik ki, A bərabərdir. 97 ilə 237-ni toplayarıq. 237-ni toplasaq, 7-nin üzərinə 7 gəlində 14. 1 yadda 9-un üstündə 3 gəlində 12, o da 1, 13. 1 yadda 2, o da 1, 3, 334. Deməli, A-nın ən böyük qiyməti neçə olacaq? 334 olar ki, bu da C variantında verilmişdir. Bu səhifə üzrə sonuncu çalışma oldu. Növbəti səhifədə ardı gələcək. İzləməyə davam edin. Çox sağ olun.